Hörmətli müştərilərimiz, bu gün sizi Türkan bağlardan salamlayırıq. Bu torpağın düzdür mən təqdimatını eləmişdim 35 min manatla. Bir dənə gözəl endirim deyirəm sizə dəyərli izləyicilərimiz. Neçəyə də hal-hazırda sizdə bu torpağımızın qiyməti? 25 min manata. Qardaşımıza təcili pul lazım olduğuna görə 22 sot torpağı 25 min manata satışa qoyub. Real müştəri hələ qardaşımız deyir ki, yerindəcə endirim eləyəcəm Allah qoysa. Vaxt itirmədən bir dənə istəyirəm tam ətraflı təqdimat eləyim. Qəşəng burada paydarı var bizim üçün. Müəyyən qədər Allah canlarını sağ eləsin. Minnətdaram. Dəyərli izləyicilərimiz, gördüyümüz kimi səliqəli, yəni hal-hazırda məhsuldar torpaqdır. Buranı alıb dalimomit əkin biçin üçün də istifadə eləyə bilərsiniz. Yəni gəldiyi gündən bu torpaq sizə qurban olaram Allaha, yəni yatırımdır. Gəldiyi gündən də qazancdır. Allah hamıya xeyir versin, alana da, satana da. Buranı dalimomit 22 sot istəməsəz 11 sot da vermək olar. Və yaxud da bu qara şlakdan da bölüb vermək olar 11 sotu. Ortadan da axıra kimi bölmək olar. Yəni ortadan da bölsək 11 sot düşür, o qara şlakdan da bölsək 11 sot düşür. 11 sotunun qiyməti isə dəyərli izləyicilərimiz 16 min manat sondur. Əgər bütövlükdə istəsəz 22 sotu, 25 mini Allah qoysa danışıb razılaşmaq olar. Bir də aralıdan təqdim eləyək. Və burada qəşəng əmmimiz yaradıbdır. Turp əkibdir, sonra soğan əkibdir, şüyüd əkibdir. Hər şeylə bir sözlə, hər şey ləzzətli. Türkanın bağlar gedir bura, dəyərli izləyicilərimiz. Türkanın havası da nə etsəz dəyər, hörmətli müştərilər var. Tam ətraflı göstərirəm sizlərə. Canlı-canlı da gəlib baxmağınız, yəni nə etsəz dəyər. Səliqəli qəşəng kvadrat yerdir. 22 sotdur, 25 min manata. Yəni yatırımdır. Alıb yatırım etmək üçün də bu yaxşı variantlardan biridir. Bir dənə də oradan təqdim eləyərik. Yüz arxaya göstərərik. Suvarma sistemi zadı hamısı qalacaq Allah qoysa. Elə bu suvarma sistemi bir dəqiqə hesablasaq dəyərli izləyicilərimiz 2000-2500 manat pul eləyir. 3500 manat pul eləyir qardaşımız 3500 manat pulu qoyulub bura. Və buradan da təqdim eləyərik üz arxaya. Bismillah. Dəyərli izləyicilərimiz, bir daha vurğulayıram. 22 sot 25 min manata, 11 sot sonu 16 min manata. Yatırım üçün əla variantdır. Bir də buradan təqdim elə qardaşım mənim belə qəşəng. Yarıdan da bölüb vermək olar. Türkan bağlar. Bu torpağımız kimə maraqlı olsa əlaqə nömrəsi səhifənin əvvəlində qeyd olunubdur. Dəyərli izləyicilərimiz, bu variantı əldən verməyin. Evlərin və torpaq sahələrinin alqı-satqısı üçün buyurub şəxsən bizə müraciət eləyə bilərsiniz. Əlaqə nömrəsi səhifənin əvvəlində qeyd olunubdur. Bizləri üçün minnətdarıq. Allah'a əmanət olun. Sağ olun.